Salam əziz dostlar, deyirəm yay bitdi, dərd bitdi. Dərd nəyə deyirəm? Ağca qanadlara, onların əlindən, yay fəslindən istədiyimiz kimi zövq ala bilmirik. Balaca həşərat olmalarına baxmayaraq, hər kəsi qıcıqlandırmağı yaxşı bacarırlar. Ağca qanadlarla bağlı maraqlı bir nağıl oxumuşdum dostlar. Bir ağca qanadın lovqalığı başına bəla olur. Gəlin o nağılı sizə də danışım. Başladıq uşaqlar. Biri var idi, biri yox idi. Bir özündən razı ağca qanad var idi. Günlərin bir günü bu ağca qanad meşədə vızıldayaraq uçur. Qarşısına aslan çıxır uşaqlar. Dostlar, ağca qanad özünü deyəsən hamıdan güclü sayırdı. Bilirsiniz, niyə deyirəm? Siz bir ağca qanadın aslana dediyi sözlərə baxın. Sənə heyvanların şahı deyirlər. Deyilənə görə güclüsən də, hə? Yəqin ona görə səni belə adlandırırlar. Bütün heyvanlardan güclü ola bilərsən, ancaq heç vaxt mənə qalib gələ bilməzsən. Mən səndən heç qorxmuram. Aslan ağca qanada diqqətlə qulaq asır. Balaca həşəratın sözlərini eşidib, çox təəccüblənir. Sonra acıqlı halda dillənir. Balaca, sən nə danışırsan? Yaxşısı budur, məni məşğul etməyəsən. Yoxsa səni elə ilişdirərəm ki, yerə yapışarsan. Ağca qanad vızıldayaraq deyir uşaqlar. Sən mənə heç nə edə bilməzsən. Mən səninlə döyüşməyə hazıram. Ağca qanad bunu deyir, vızıldayaraq. Aslanın başına fırlanır, sonra da üzünə qonur. Aslan dostlar fırlana-fırlana qalır. Ağca qanad aslanın burnunu sancır. Aslan ağca qanadı nə qədər tutmağa çalışsa da bir xeyri olmur ki, olmur. Axırda aslan çox yorulur, ağca qanaddan əl çəkir. Uşaqlar, indi siz ağca qanadın halını təsəvvür edin də. Ağca qanad aslana qalib gəldiyi üçün çox sevinirdi. O lovğa-lovğa havada uçmağa başladı. Lovğalanmaqdan ətrafına baxmayan ağca qanad özündən razı halda havada süzürdü ki, elə bu vaxt hörümçək toruna ilişdi. Ağca qanad torda çapalamağa başladı. Nə qədər çalışsa da tordan xilas ola bilmədi. Kömək edin, kömək edin, deyə qışqırmağa başladı. Heç kəs onun səsini eşitmədi. Dostlar, ağca qanad axırda ağlamağa başladı. Belə də iş olar, o boyda aslana qalib gəldim, məndə olan güc heç kimdə yoxdur. Belə çıxır aslana qalib gəldiyim halda bir hörümçək torunun əlində aciz qalıb öləcəm. Uşaqlar, sən demə hörümçək ağca qanadı dinləyirmiş. Hörümçək onun bu sözlərini eşidib, ağca qanadın başına gələn hadisələrdən yaxşı dərs aldığını fikirləşdi. Onu tordan azad etdi. Hə, uşaqlar, bu hadisə doğrudan da ağca qanada bir dərs oldu. Həmin gündən özünə söz verdi ki, bir də heç vaxt lovğalanmayacaq. Uşaqlar, burada nağılımız bitdi. Yuxumuz gəlmir, gəlir, gəlir, gedin yatın. Gecəniz xeyrə qalsın, yuxunuz da şirin olsun. Sağ olun.